شرم من از جنت معوا ندر، جنت معوا علنن طرباقی. شرم من از سر معما ندر، سر معما علنن سوسماقی. Öyle bir alim ki onun elmine mat ve məbhud qalıb dahilər. Öyle bir aşık ki onun mədhinə aciz olub söz deyəməd dahilər. Öyle kəramətlidir ki lütfünə daima mühtac qalıb şahilər. İstəyəsən ta biləsən kimdir o, anlaya bilməz onu gümrahlər. Cəhd edəsən, axtarasan kubəku, tapmaq üçün, durmaq üçün rubəru. Həzrəti Adəm ilə Nuh hardadır? Cənnətə bənzər yer elə cüstücü. Harda rahatlıq tapacaqsan görən, get Nəcəfə, tap onu et dəsti bu. Dərdi dil eylə, aç ona qəlbivi, söylə bir ömr eyləmişəm arzu, ta ki biləm cənnəti məva nədir, cənnəti məva əlinin torbağı. Anlamışam sirr məmma nədir, sirr məmma əlinin susbağı. Küll bəşər cəm olalar bir yerə, olmaq üçün bəndəyi haqqı mübin. Səcdə qıla subhi məsa sərbəsər, ləkkə sala səcdədə mahi cəbin. Can ilə mal ilə ibadət edib, İstəsələr ki olalar abidin. Məhşərəcən zərbəsi olmaz belə xəndəkara İbni Əbu Talibin. Ey qapısın əldə tutan Xeybərin, canişini Həzrəti Peyğəmbərin. Kəbədə büt sındıran ey qəhrəman, canına min lərzə salan kafərin. Harda yetim görsə ürək dağlayıb cari edən ruhinə əşki tərin. Sən bu Nəcəf şəhrinə can vermisən, cənnət-i məvaya dönübdür yerin. Bildir axır cənnət-i məva nədir, cənnət-i məva əlinin torbağı. Anla bunu sirr-i məmma nədir, sirr-i məmma əlinin susma. Şahib vilə rəhbər Əlidir Əli, əhli həqə sərvər Əlidir Əli. İsmi onun zikridir, ondandır ki dildə olan əzbər Əlidir Əli. Naqis olanlar bu sözü anlamaz, naib-i peyğəmbər Əlidir Əli. Hifz olunan lohə böyük bir xəbər, sağı həm kəvsər Əlidir Əli. Biz ona aşiq, bizə məxsusdur o. Allaha peyğəmbərinə dostdur o. Haqqını zay eylədilər dinmədi, əlləri bağlı necə məyusdur o. Gözdə tikan, həm də boğazında çöp, güşənişündür, evə məhbusdur o. Fatiməsin zülm ilə öldürdülər, Allaha xatır yenə də sustu o. Anlamadın sirr-i məmma nədir, sirr-i məmma əlinin susmağı. Sorma mənə cənnət-i məva nədir, cənnət-i məva əlinin torpağı. Mən bura dünyanı atıb gəlmişəm, şükür ki məqsudə çatıb gəlmişəm. Mən ki bura layiq ola bilmərəm, sevgimi bu qəlbə qatıb gəlmişəm. Gün o gün olsun ki çatım vəslüvə, niyyətimi böylə tutub gəlmişəm. Vəslüvə yetmək mənə bir kam olub, sürmək üçün ömrümü ilham olub. Bir əzizim var, o da yanındadır. Ömrü boyu sizlərə xuddam olub, sənki əlisən. Sənin ülviyyətin bizlərə məlumdur ki madam olub. Al onu da yanı və ağuşuva, kunyun əzəldən Əbu Əytam olub. Biz bilirik cənnət-i məva nədir, cənnət-i məva əlinin torpağı. Azərə sor, sirr-i məmma nədir, sirr-i məmma əlinin susmağı.